Azərbaycan dövlətinin hal-hazırki prioriteti həmin torpaqların yenidən bərpa edilməsi, orada bərpa quruculuq işlərinin həyata keçirilməsi və keçmiş məcburi köçkünlərin öz doğma vətənlərinə, atababa torpaqlarına qaytarılması istiqamətində Azərbaycan dövlətinin prioritet gördüyü işlər barədə geniş məlumat vermək imkanım oldu. Ceyhun Bayramov Əlcəzairli həmkarına Azərbaycanla Ermənistan arasında davam edən proseslər, o cümlədən Ermənistan tərəfinin qeyri-konstruktiv siyasəti barədə bəzi bilgilər verdiyini də söylədi. Mina problemi, mina təhlükəsizlik mövzusu Ermənistanın post-münaqişə dövründə bu istiqamətdə göstərdiyi qeyri-konstruktiv yanaşma eyni zamanda siyasi istiqamət üzrə həyata keçirilən işlər və üç tərəfli imzalanmış bəyanatların icrası istiqamətində olan bəzi ləngimələr və bəzi Ermənistan tərəfindən qeyri-konstruktiv addımlar barədə də təbii ki, həmkarıma məlumat verdim. Azərbaycanın bu istiqamətdə baxışı ardıcıldır. Baxışı regionun gələcəyinə yönəlib və biz hesab edirik ki, ölkələr arasında normal qonşuluq münasibətlərinin təsis edilməsi olduqca vacibdir və onların dayanıqlı və sağlam olmasının yeganə düzgün yolu həmin o münasibətlərin beynəlxalq hüquq norma və prinsiplarına əsaslanmasından ibarət ola bilər. Əlcəzairin Xarici İşlər və Xaricdəki Milli İcma Naziri, Prezident Əbdülməcid Tebunun xüsusi nümayəndəsi Ramtanla Mamra iki ölkə arasında olan əməkdaşlığın əhatə dairəsinin geniş olduğunu dedi və Azərbaycanın sülh və təhlükəsizliyə vacib töhfə verdiyini bildirdi. Əlcəzair və Azərbaycan digər platforma və təşkilatlar, o cümlədən BMT, OPEC Plus və qaz ixracatçısı ölkələrin formu çərçivəsində əməkdaşlıq edir. Əminəm ki, səfərim əməkdaşlığımızın genişlənməsinə şərait yaradacaq. Sülh bizim üçün son dərəcə vacibdir. Hesab edirik ki, səylərimiz qlobal sülhün qurulmasına öz töhfəsini verəcək, deyə Əlcəzairin Xarici İşlər Naziri bildirdi. Onu da deyək ki, Azərbaycan və Əlcəzair Xarici İşlər Nazirlikləri arasında iki sənəd də imzalanıb. Bunlar Azərbaycan və Əlcəzair Xarici İşlər Nazirlikləri arasında siyasi məsləhətləşmələri haqqında protokol və Azərbaycan hökuməti və Əlcəzair hökuməti arasında diplomatik və xidməti pasportlara malik olan şəxslərin qarşılıqlı vizadan azad edilməsi haqqında sazişdir.